Karantina alınan vətəndaşlarımız arasında idmançılar da var. Onlardan bəziləri səhhətində problem yaranmadığından artıq evə buraxılıblar. Evə yazılanlar arasında powerlifting üzrə dəfələrlə dünya və Avropa çempionu, əməkdar idman ustası Hafiz Verdiyev də var. Gəncəli idmançının ikinci testində nəticəsi negatif çıxıb və bu səbəbdən o karantindən evə buraxılıb. Şəxsi işimlə əlaqədar Belarus Respublikasına getmişdim və mart ayının 21-ə vətənə döndükdə bütün reisimiz karantina alındı. Bu demək deyil ki, bizim samolyotda hər hansısa bir xəstə var idi. Bu sadəcə Nazirlər Kabinetinin yanında operativ qərargahın göstərişidir ki, ölkəyə gələn hər bir vətəndaş 14 günlük və yaxud digər müddətlik karantina alınır. Yəni biz də bir vicdanlı vətəndaş olaraq karantina alındıq. Heç bir çətinlik olmadı. 14 gün ərzində mən orada qaldım. Karantin barədə ancaq müsbət təəssüratlar var. Hər şey yüksək səviyyədə idi. İki dəfə analiz götürdülər. Analizlərin cavabı şükür Allah negativ oldu. Hafiz Verdiyev vətəndaşları xüsusi karantin rejimində sosial izolasiya tədbirləri çərçivəsində tələb olunan qaydalara riayət etməyə, evdə qalmağa çağırıb. Mən də buradan hər bir vətəndaşı səsləyirəm ki, şəxsi gigiyena fikir versinlər, özlərini qorusunlar. Bu tək insanın özünün sağlamlığı deyil, bu ətrafının, əzizlərinin, qohumlarının sağlamlığını qorumaq məqsədi ilə. Yəni bu pandemiya geniş yayılır. Ölkəmiz bu gün ciddi tədbirlər həyata keçirir. Və biz də vətəndaş olaraq, baxmayaraq ki, idmançı, digər sahənin əməkdaşları, hər kəs öz tövbəsini verməlidir və bugünkü o tövbə də ondan ibarətdir ki, maksimum dərəcədə evdə qalmaq, lüzumsuz evi tərk etməmək. Powerlifting üzrə ölkənin ən titullu idmançılarından biri olan Verdiyev uğurlarına görə ölkə başçısı tərəfindən mənzillə təltif olunub. Xatırladaq ki, Hafizin şəxsi məşqçisi nailiyyətlərinə görə ondan geri qalmayan Rüfət Ağayevdir. Azad Rəfi, Elçin Rəhimoğlu, Gəncə.